Salam dostlar. Bu dərsimizdə sizinlə öyrənəcəyik sentence types, yəni cümlə növləri. Cümlənin quruluşca 4 növü var: simple sentence, compound sentence, complex sentence and compound complex sentence. Bu növləri ayrı-ayrılıqda baxaq biz. Əvvəlcə başlayırıq simple tense. Simple ə, sentence, bağışlayın. Simple sentence deyəndə ağla ilk növbədə gəlir ə, Yəni qısa cümlələr, sadə cümlə qısa olmalıdır. Bu kimi fikirlər var? Yox. Bu əslində belə deyil. Sadə cümlə o cümlələrdir ki, yəni cümlənin uzunluğunun nə qədər olur olsun, əsas odur ki, həmin cümldə yalnız bir mübtəda və bir xəbər olsun. Bir qrammatik əsas olsun. Tək bir mübtəda, bir xəbərdən və ikinci dərəcəli üzlərə hesaba qatmıram, yəni istənilən qədər ikinci dərəcəli üzv ola bilər. Olan cümlələr Simple sentence, yəni sadə cümlələr adlanır. Məsələn, nümunələrə baxaq. Layla studies biology. Leyla bioloji təhsili alır. Baxırıq cümləyə. Leyla təhsil alır. Mübtəda və xəbər, cəmi bir mübtəda, bir xəbər var. Demək bu sadə cümlədir. İkinci cümlədə My friend Layla studies biology at university. Cümlə biraz uzun formada verilibdi. Lakin cümləyə baxırıq, yenə tək bir mübtəda da bir xəbər var. Leyla təhsil alır. Hansı Leyla? Mənim dostum Leyla. Harada? Universitetdə. Nə təhsil alır? Biologiya təhsil alır. Bunların heç bir önəmi yoxdur bizim üçün. Yəni necə önəmi yoxdur? Quruluşca sadə yə mürəkkəb olmağında heç bir önəmi yoxdur. Əsas odur ki, bir mübtəda, bir xəbər varsa sadə cümlədir. Digər nümunəyə baxırıq. Professor Maple's intelligent students completed and turned in their homework. Baxırıq cümləyə. Ümumiyyətlə uzun cümlələri biz quruluşunu təyin eləmək üçün ilk növbədə birinci xəbəri tapıb, sonra mübtədanı tapmalıyıq ki, görək neçə mübtəda, neçə xəbər var. Baxırıq cümlədə 2 xəbər görünür, 2 fel var. Mübtədaya baxırıq, 1 dənədir. Professor Maple'ın ağıllı şagirdləri bu oldu mübtəda tamamladılar və təslim etdilər verdilər öz ev tapşırıqlarını. Hə, burada baxırıq ki, bizdə cümlədə and bağlayıcısından istifadə olunub, 2 dənə xəbər var, 1 dənə mübtəda var. Ancaq bu mürəkkəb cümlə yenə də deyil. Çünki mübtədamız 1 dənədir və xəbərlər bir-birinə and bağlayıcısı ilə bağlanıb, həmçins xəbərdir. Yəni bilərək ki, cümlədə həmçins sözlər ola bilər, problem yoxdur. Bu cümlənin mürəkkəbliyə gətirmir. Mə Məb, professor məbunun ağıllı şagirdləri tamamladılar və təslim etdilər ev tapşırığını. Sadə cümlədir. Bir mübtədası var. Düzdür, iki xəbəri var, ancaq bu xəbərlər həmcins xəbərlərdir, deyə mürəkkəbliy yaratmır. Sonuncu cümləyə baxaq. Sonuncu cümlədə çox uzun bir cümlə verilibdi. Yenə də biz ə, bunu aydınlaşdırmaq üçün cümlənin əvvəlcə xəbərini tapaq. Baxırıq, xəbər decided var. Sonra burada fel var, to go, amma biz to go-nu go bilirik ki, infinitive olanda ümumiyyətlə fel, sifət, məsdər, sonra gerund. Bunlar cümlədə xəbər kimi istifadə olunmur. Baxmır ki, feldirlər, amma fel kimi, yəni xəbər kimi cümlədə istifadə eləyə bilmirik. Cümlənin bir dənə xəbəri oldu, decided. Və mübtədiyə baxaraq, mübtədada the couple and their families. Cütlük və onların ailəsi yenə də and istifadə olunub, amma bu and həmçinin subyektadaları bir-birinə bağlayır deyə mürəkkəbliy yaratmır. Havanın belə olmasına baxmayaraq, cütlük və onun ailəsi toyə planlaşdırıldığı kimi davam etməyə qərar verdilər. Cütlük və onun ailəsi qərar verdilər. Cümləmizin əsası bunlardır. Bir mübtəda, bir xəbər, digərləri ikinci dərəcəli sözlər olduğuna görə bu cümlə mürəkkəb cümlə hesab olunmur. Davam edirik. Compound sentence. Compound sentence nədir? Burada biraz diqqətli olmalıyıq. 2 və ya daha çox tabesiz cümlənin bağlayıcılar və ya vergül vasitəsilə birləşməsindən əmələ gəlir. Bu nə deməkdir? 2 və daha artıq təbii siz cümlənin birləşməsindən əmələ gəlirsə, demək bu tip cümlələrdə mütləq ən az 2 mübtəda, 2 xəbər olmalıdır ki, compound sentence əmələ gəlsin. Məsələn, baxın bu cümləyə. I arrived at the office at 9 and my assistant came 2 minutes later, but she was sick, so I told her to go home. Baxırıq cümlədə 1 2 3 4 dənə mübtəda xəbər var. Və bu cümlələrin hamısı eyni dərəcəli cümlələrdir. Bir-birinə baxın, bağlayıcılar vasitəsilə bağlanıb. So burada ə, deməli and, but və so bağlayıcıları ilə bağlanıbdır. Yəni bu cümlələrin hər biri ayrı-ayrılıqda bitmiş bir fikri ifadə edir. Cümlələrin hər birini Biz mətnlən çıxarsaq, ayırılıqda bir cümlə kimi biz onu istifadə edə bilərik. Bitmiş bir fikir ifadə edir, əsas budur. Yəni bir he, heç bir cümlə digərindən aslı vəziyyətdə deyil. Yəni bir neçə cümlə tabesiz şəkildə, tabesiz cümlə bir-birinə bağlanıb və compound sentence əmələ gətiribdir. Compound sentence-in tərəfləri aşağı tərəfləri arasında aşağıdakı əlaqələr ola bilər. Bu nə deməkdir? Yəni ə, mürəkkəb cümlənin compound sentence-in Cümlələri, sadə cümlələri bir-birinə bir neçə növ bağlayıcı ilə bağlana bilər. Birincisi birləştirici. Bu zaman tərə cümlənin tərəfləri bir-birinə and, nor, neither nor, not only but also bağlayıcıları ilə bağlana bilər. Məsələn, baxın burdakı iki cümləni eyni cümlədir. Bu cümlə baxın cümləmiz getdi. Hə, baxın bu cümlə və bu cümlə. 2 tam eyni cümlədir. Sadəcə olaraq biri vergüllə bağlanıb, digərində isə vergülün yerinə and bağlayıcısından istifadə etmişik. Məna dəyişməz olaraq qalıbdı. Heç bir şey dəyişmir. Batman is a hero who He is successful in catching the criminals in his city. Yenə də 2 dənə sadə cümlədir və bu cümlələrin bir-birindən heç bir asıllığı yoxdur, hər biri bitmiş bir fikir ifadə edir. Ona görə də bu cümlələr e, compound sentence adlanır. İkinci ayırıcı. Ayırıcı e, mənanı yaratmaq üçün cümədə bu bağlayıcılardan istifadə olunacaq. Məsələn, you must turn the heat down or burada or olmalıdır. You must turn the heat down or the cake will burn. Sən istiliyi azaltmalısan, yoxsa kək yanacaq. Yəni artıq bizdə ıı, seçim əmələ gəlir. Cümlələri bir-birindən ayırırıq və seçim əmələ gəlir ki, ya istiliyi azaldacaqsan, ya yanacaq. Himmas video king or or else he is crazy. O zarafat etmiş olmalıdır. Əks halda o dəlidir. Yəni ya zarafat eliyirdi, ya da ki, dəlidir. Görürsüz? Ə, ayrıcıdır. Bu bağlayıcılardan istifadə olunub, məna isə iki seçimdən biridir. Sonra üçüncü növ ziddiyyət. Ziddiyyət mənasını əmələ gətirmək üçün cümlədə bu bağlayıcılardan istifadə olunacaq. Bunlardan birindən. Məsələn, it is not cheap, but it is very good. O ucuz deyil, amma çox yaxşıdır. Ziddiyyət əmələ gəlir əvəlki cümlədən ikinci cümlə ona qarşı ziddiyyətli olaraq istifadə olunur. You may go only come back early. Sən geri qay qaydacaqsansa gedə bilərsən. Daha sonra isə səbəb-nəticə bu sonuncudur. Bu cümlələrin adlarını ingilis dilində öyrənsəniz daha yaxşıdır çünki ə imtahanda məsələn düşə bilər ki, səbəb-nəticə əlaqəli cümlələni seçin. İngilis dilində siz onu biləsiniz ki, hansı bağlayıcılardan istifadə etmək lazımdır. Bu cümlənin tərəfləri bir-birinə bu bağlayıcılar vasitəsilə bağlanacaq. Bunlara diqqət eləyirsiz. Məsələn, We must start early for we have a long way to go. Bizim getməli uzun yolumuz olduğu üçün, yəni uzun yolumuz var. Buna görə də Biz erkən başlamalıyıq. I missed the bus, therefore I was late for the lesson. Mən avtobusu qaçırdım. Beləliklə buna görə də artıq səbəb nəticə əlaqəsi var. Mən dərsə gecikdim. Deməli bir də yekunlaşdırırıq. Sadə cümlələrdə yalnız bir mübtəda, bir xəbər olur. Ə, compound sentence deyəndə İki və də artıq cümlə ola bilər, amma cümlələrdən heç biri bir-biri ilə asılı olmamalıdır. Hər biri ayrılıqda bitmiş bir fikir ifadə etməlidir. 4 növü olduğunu da dedik və keçərək complex sentence. Complex sentence sadəcə olaraq bir nümunə yazmışam, çünki bunu geniş şəkildə ayrıca keçəcəyik. Complex sentence bir əsas və bir ya da daha çox aslı cümlənin birləşməsindən əmələ gəlir. Compound sentence sentencedə dedik ki, iki və daha artıq bir-birindən aslı olmayan cümlələr. Burda isə cümlənin biri əsas olur, biri bitmiş bir fikri ifadə edir, digəri isə həmin əsas cümlədən aslı olur, budaq cümlə əmələ gətirir və həmin budaq cümləni biz ayrılıqda bitmiş bir fikir ifadə etməmir. Yəni onu biz ayrılıqda istifadə edə bilmirik. Yalnız əsas cümlədən aslı vəziyyətdə istifadə olunur. Məsələn, he retired when he turned 65. O 65 yaşına keçəndə təqaüdə çıxdı. Retired bu əsas cümlədir. Bitmiş bir fikir ifadə eləyir. Biz bunu ayrılıqda istifadə edə bilərik. Ancaq 65 yaşına keçəndə Düzdür, cümlənin mübtədası və xəbəri var. He turned mübtəda xəbər. Lakin bu cümlə ayrılıqda bitmiş fikri ifadə edirmi? 65 yaşına keçəndə? Yox, eləmir. Bunu biz ayrıca durduq yerdə heç kimə deyə bilmərik ki, 65 yaşına keçəndə. Yəni bitmiş bir fikir yoxdur. Digər cümlədən aslıdır. You are the first man who heard the news. Sən xəbəri eşidən ilk adamsan. Yenidə İki cümlə var, hər birinin ayrı-ayrılıqda baxın qırmızı rənglə işarələmişəm, mübtədası və xəbəri var. Ancaq ikinci ə, cümlə birinci cümlədən asılıdır, ayrılıqda bitmiş bir fikir ifadə etmir. Və bu asılı olan cümlələr dependent clauses adlanır ki, indi bu mövzunun sonunda onu ayrıca keçəcəyik. Davam elərik compound complex sentence Compound complex nə deməkdir? Adından məlum olduğu kimi, həm compound, yəni iki sadə bərlə cümlənin birləşməsi var, həm də e, complex, yəni asılı cümlə də var burada. Bu tip cümlələri düzəltmək üçün iki təbəsiz əsas cümlə bir asılı cümlə olmalıdır. Məsələn, while they are waiting for the paint to dry and went to the shop and Martin organized the kitchen appliances. Rəngin qurumağını gözləyəndə, baxın bu aslı cümlədir. Biz düzdür, mübtəda və xəbəri var, they are waiting. Ancaq bitmiş fikri ifadə eləmir. Rəngin qurumağını gözləyəndə. An mağazaya getdi, Martin isə mətbəx haletlərinə qaydaya saldı. 2 dənə bitmiş fikri ifadə edən əsas cümlə var, 1 dənə isə onlardan aslı olan aslı cümlə var və bu olur compound complex syntax. Digər cümlələr də onun kimi, məsələn, Also he was excited, Dominic cooked dinner for his mother and after dinner he cleaned the kitchen. Baxırıq bir dənə asıl o cümlədir. Baxmayaraq ki, o yorğun idi. Mübtəda və xəbər var. He was, ancaq bitmiş fikir ifadə etmir. 2-ci və 3-cü cümlələr isə bitmiş bir fikri ifadə edir. Baxmayaraq ki, o yorğun idi, anası üçün nahar hazırladı, nahardan sonra isə mətbəxi təmizlədi. Bu da oldu compound complex sentences. Və biz davam eləyirik complex sentences-lə. Bunun üzərində bir xeyli dayanmalıyıq. Bu necə olacaq? Dedik ki, complex sentence tərkibi əsas cümlə olur və ondan asılı olan bir cümlə olur. Həmin asılı cümlənin növlərini sizlən öyrənəcəyik. Həmin asılı cümlələr dependent clauses adlanır və 3 növdə istifadə oluna bilər non clauses, adjective clauses, adverb clauses. İkinci adlarında yazmışam, yəni o cür də rastınıza çıxa bilər. İsim budaq cümlələri. Bu gün sizlə biz öyrənəcəyik, bax bunu. İsim budaq cümlələri. Necə olur? Hansı vəzifələrdə işlənə bilər cümlədə? Növbəti dərslərimizdə isə adjective və adverb clauses keçəcəyik. Non clauses, non clauses. Adından gördüyün görüldüyü kimi, əgər isim budaq cümləsidəsə, demək bütün cümlədə bir ismi əvəz edə bilər. Bir isim cümlədə mübtəda vəzifəsində işlənə bilər, xəbər vəzifəsində işlənə bilər və tamamlıq vəzifəsində işlənə bilər. Eyni ilə də noun clauses ismi əvəz edə bilər, edərək yarada bilər. The subject subordinate clause, yani mübtəda da budaq cümləsi, xəbər budaq cümləsi və tamamlıq budaq cümləsi. Bu gün bu üçünü biz sizlən öyrənəcəyik. Davam eləyək mübtəda budaq cümləsi. Mürəkkəb cümlənin tərkibində mübtəda vəzifəsində işlənən, mübtədanın funksiyalarını yerinə yetirən aslı cümlə mübtəda budaq cümləsi adlanır. Bu nə deməkdir? Yəni bayaqlarım dediyim kimi bir cümlə, aslı cümlə cümlənin mübtədası yerinə keçir və mübtəda budaq cümləsini əmələ gətirir. Bu cümlələr əsas cümlə əsas cümləyə bağlayıcılar vasitəsilə bağlanıla bilər. Bağlayıcıları yazmışam mötərizədə. Baxırıq. "V that he believes me is not clear." Cümlənin xəbəri is. is not clear. Aydın deyil. Nə aydın deyil? onun inanıb mənə inanıb inanmaması. Baxırıq, V-də he believes me. Özünün mübtədası var cümlənin, xəbəri var. Və bu mübtədası xəbəri olan bütöv bu cümlə keçib olub cümlənin mübtədası. Biz bunu cümlənin tərkibindən ayıra bilmərik, ümumi cümlədən ayıra bilmərik. Çünki cümlə olaraq iki bax bu cümlənin mübtədası olubdur. İkinci cümləyə baxırıq. If I talked or not made little difference. Cümlənin xəbəri made, düzdür? Made little difference. Bunu biz ayırdıq, qoyduq qırağa. Bəs cümlənin mübtədası nədir? If I talked or not. Bu cümlənin mübtədasıdır, bütöv bir cümlə şəklində və bu cümlənin eyni zamanda mübtədası var və xəbəri var. Mənim danışıb danışmamağım az fərq yaradır və mübtəda budaq cümləsi əsas cümləyə bu əvəzliklər, bağlayıcı əvəzliklər vasitəsilə də bağlanıbələr. Əsas nümunələrə diqqət edirsiniz ki, necə istifadə oluna bilər. Whoever wants to success should plan his time carefully. Baxırıq cümlənin xəbəri var. Should plan. Bəs cümlənin mübtədası nədir? Cümlənin mübtədası baxın, bu bütöv bir cümlədir. Whoever wants to success Kim ki uzun uğur qazanmaq istəyir, vaxtını ə, diqqətli planlamalıdır. Kim kim ki uğur qazanmaq istəyir cümlənin mübtədası bütün bir cümlə ilə əvəz olunubdur. Who has done this is unknown. Bunu edən kimdirsə gizlidir, bilinmir. What he said is true. Baxırıq, is true xəbərdir, həqiqətdir. Nə? What he said onun dediyi cümlənin mübtədası budaq cümlə ilə əvəz olunubdu. Olub mübtəda budaq cümləsi. Sonra bağlayıcı zərflərlə bağlanıla bilər. Məsələn, Why she left him is a mystery. Sirdir. Nə sirdir? Onun niyə getdiyi. Görürsüz, cümlənin mübtədasıdır, ancaq özünün də ayrılıqda mübtədası və xəbəri var. Mübtədə budaq cümləsində budaq cümlə bütün cümlənin mübtədası olduğu üçün onu vergüllə cümlədən ayırmaq qeyri-mümkündür. Bu nə deməkdir? Baxın, bu cümlə budaq cümlədir və cümlənin əsas cümlənin, yəni bu böyük cümlənin mübtədadəsidir. Biz necə bunu mübtədanı burdan vergüllə ayıra bilərik? Yox, mümkün deyil. Ümumiyyətlə baxdıq ki, mübtəda budaq cümləsi cümlənin əvvəlində gəlir. Çünki niyə? Çünki cümlənin mübtədası cümlənin əvvəlində gələr. Bu cümlə də mübtədanı əvəz elədiyinə görə cümlənin əvvəlində gəlir. Yox, biz əgər Cümlənin bu budaq cümləni əvvəldə yox, sonda gələrsə, o zaman it istifadə olunur. It ikinci dərəcəli mübtadədən. Bu quruluşa xüsusi diqqət eləyirsiniz, çünki it ə, xəbər budaq cümləsində də istifadə oluna bilər. Aşağıda müqayisə eləyəcək, düzdür? Ancaq burada siz yenə də diqqətli olun. Əgər bu cümlələr necə düzələcək? Birinci it, yəni ikinci dərəcəli mübtadədə Sonra xəbər gələcək, cümlənin xəbəri, sonra isə mübtəda budaq cümləsi gələcək. Əgər i-dən sonra bağlayıcı fel gəlirsə, mütləq şəkildə sifət gəlib sonra budaq cümlə gəlməlidir. Bu quruluşu yadda saxlayırıq. Nümunələrə baxırıq. Baxın. That is she, uh, that she is still alive is a good luck. Cümlənin xəbəri məlumdur. Is a good luck. Nə nə şansdır. That she is still alive. Onun hələ də sağ olması şansdır, yaxşı şansdır. Mübtəda budaq cümləsidir. Biz bunu çevirib itlə düzəltmək istəyiriksə, dedik necə edirik? İti yazırıq, sonra cümlənin bax bu xəbərini yazırıq, daha sonra isə bu budaq cümləni yazırıq bura. Yəni iki cür istifadə oluna bilər. Digərləri də onun kimi. Yenə də Ə, bu cümləni mübtəda budaq cümləsidir. İt yazıldı, sonra cümlənin xəbəri, sonra mübtəda budaq cümləsi gəldi bura. Bu belə cümlədə yenə eyni qaydada it, sonra cümlənin xəbəri gəldi, sonra isə budaq cümlə gəldi və yenə də məna dəyişmir, yenə də mübtəda budaq cümləsidir. Sadəcə olaraq iki quruluşda verə bilərik bunları. Və davam eləyərək xəbər budaq cümləsi ilə mürəkkəb cümlənin tərkibində Xəbər vəzifəsində işlənən, xəbərin funksiyalarını yerinə yetirən aslı cümlə xəbər budaq cümləsi adlanır. Bayaqki cümlələrdə necə ki budaq cümlə mübtədanın yerində işlənirdi, burada da eyni qaydada cümlə xəbərin yerində işlənəcək. Məsələn, what i mean is mübtəda adı what i mean, is gəlib və ardınca xəbər ə, xəbər budaq cümləsi gəlibdir. Mənim demək istədiyim odur ki, Sən mənim indiyənə kimi gördüyüm ən vicdanlı adamsan. The problem was whether he wanted his sister to marry him. Problem onun ə, onun bacısının onunla evlənməsini istəməyindədir. It looks as if spring will never come. Elə görünür ki, yəni yaz heç vaxt gəlməyəcəkmiş kimi görünür. He looks as if he hadn't forced for a book. O bir həftədir ki yuyunmamış kimi görünür. Yəni elə görünür, elə bil bir, -bir həftədir yuymurdu. Baxırıq, mü mübtədası yerindədir cümlənin, ardıcısa isə xəbər, budaq cümləsi istifadə olunur. Yəni arada link verb-dən istifadə eləyə bilərik. Link verb daha sonra isə cümlənin xəbəri. Davam eləyirik bağlayıcı əvəzliklərla bağlanıla bilər. Ə, xəbər budaq cümləsi əsas cümləyə, məsələn, This is what he wants. Bu onun istədiyidir. Onun nə istədiyidir. The problem was who had taken my dictionary. Problem ə, mənim lüğətimi kimin götürməyidir. Nədir? Mənim lüğətimi kimin götürməyi? Görürsüz, bütöv bir xəbərdir. Mübtədamız isə the problem. Növbəti nümunələrdə the question is Where we can live in peace and freedom. Sual odur ki, yəni tərcümə belə olacaq. Sual bizim harada sülh və azadlıq çərçivəsində yaşaya biləcəyimizdir. Görürsüz, bütün bir xəbər sual mübtəda, bu isə xəbər vəzifəsini daşıdır. Bunu da biz cümlədən ayıra bilmirik. Xəbər budaq cümləsi də itlə başlaya bilər. Ancaq quruluş necə olacaq? It link verb, yəni bağlayıcı fel ardınca isə xəbər budaq cümləsi gəlməlidir. Diqqət eləyin, yuxarıda itlə başlayan mübtəda budaq cümləsini deyəndə dedik ki, it arada olmalıdı mütləq sifət, sonra e, link e, sonra fel olmalıdı. Yox, yuxarıda qeyd elədik ki, it daha sonra link verb, daha sonra burada sifət olmalıdı, sonra budaq cümlə olmalıdı. Burda isə sifət yoxdur. Sadəcə olaraq birbaşa budaq cümlə gəlir. Məsələn, it seems. Baxın, it gəlib, sonra bağlayıcı fel gəlib, sonra ardıcıl gələn budaq cümlə isə xəbər budaq cümləsidir. Digər cümlədə onun kimi. İndi müqayisə eləyək biz mübtəda budaq cümləsinin itlə işlənməsini yoxsa xəbər cümləsidir? Yəni biz bunu cümldədə necə seçə bilərik? Baxın, birinci cümldədə it gəlib, sonra link verb, yəni bağlayıcı fel gəlib, mütləq şəkildə burada gəlib, sifət. Sifət gələndən sonra isə gəlibdir, bu dağ cümlə. Demək, burada sifət varsa, bu olub mübtədə budaq cümləsi. Niyə belə olur? Mötərizədəki cümləyə baxın, çünki biz bunu çevirə bilərik mübtədə budaq cümləsinə. Asanlıqla iti burdan silib, bu budaq cümləsini gətirdik bura mübtədə yerinə. Ardınca xəbərimizi yazdıq bura. Baxın, Oldu mübtəda budaq cümləsi. Xəbər budaq cümləsində isə it gəlir, bağlayıcı fel gəlir, ancaq sifət yoxdur. Birbaşa cümlənin özü gəlir. Yəni xəbər budaq cümləsinin özü gəlir. Və biz bunu xəbər yoxsa mübtəda budaq cümləsi olduğunu bilmək üçün çevirə bilərik ki. Görək çevrilirmi? Baxın burada çevrildi. Əməli başda cümlə mələ gəldi. Burda isə biz onu çevirə bilmirik. Deyə bilmərik ki, "Z we will be late for the meeting seems." Yəni "seems"dən sonra nəsə olmalıdı. Burda da cümlədə sifət olmadığına görə bu cümləni mübtəda budaq cümləsinə çevirə bilmirik və demək ki, bu xəbər budaq cümləsidir. Ümid edirəm aydın oldu. Və gələk sonuncu non clauses olan tamamlıq budaq cümləsinə. Tamamlıq budaq cümləsi Cümlədə tamamlığın funksiyasını yerinə yetirir, eyniylə mübtəda və xəbər kimi. Tamamlıq vəzifəsində işlənir. Bu da digərləri kimi cümləyə bağlayıcılar vasitəsilə bağlana bilər. Bağlayıcılar bunlardır, diqqət eləyirik bağlayıcılara. Və tamamlıq budaq cümləsini asan şəkildə tapmaq olar. Necə mümkündür bu? Sadəcə olaraq xəbərdən tamamlığın sualını vermək lazımdır. Məsələn, The judge says that the convict is innocent. Hakim dedi ki, baxırıq cümlənin mübtədası var, xəbəri var. Hakim dedi: "Nəyi? The convict is innocent." E, günahkə məhkəmə olunan günahsızdır. Sonra he promised that sözü verdi. Nəyə? He won't make such a mistake again belə bir səhvi yenidən etməyəcəyini. Mütləq şəkildə baxırıq. İki mübtəda var, he promised, iki xəbər var, he won't make. Və ə, xəbərdən sual veririk, mübtəda budaq cümləsini tapırıq. I ask. Mən soruşdum nəyi? If he will arrive in time? O vaxtında çatacaq mı? Və burada zətf bağlayıcısını biz qeyd eləmişik ki, istifadə oluna bilər. Ancaq buna diqqət edirik bu qeydə. Ask want to want to know do you want to know can you tell me please tell me bunlardan sonra bu söz və ifadələrdən sonra zət işlənmir heç bir halda istifadə oluna bilməz digər nümunələrə də baxaq bağlayıcı əvəzliklərə bağlı olanlar i ask him mən ondan soruşdum nəyi which car he wanted to buy hansı maşını almaq istəyir don't pay attention to diqqət eləmə nəyə what he says Onun nə dediyinə görürsüz, sadəcə xəbərdən sual vermək lazımdır. Bağlayıcı zərflərlə də bağlana bilər. He has forgotten. O unutdu. Nəyi? Where we first met. Bizim ilk dəfə harada görüşdüyümüzü. We don't want to tell them. Onlara demək istəmirik. Nəyi? How we carried out our plan. Planımızı necə davam etdirəcəyimizi. Və diqqət eləyirik, tamamlıq budaq cümləsi də ilə düzələ bilər. Bu necə olacaq? Asandır. Mübtəda xəbər, sonra tamamlıq gəlir bilirik. Tamamlıq itlə əvəz olunacaq. Ardıcə cisə tamamlıq budaq cümləsi olacaq. E, məsələn, bu cümləyə də baxırıq. Mübtəda mübtəda gəlib. Sonra xəbər gəlib, sonra it yazırıq və ardıcə tamamlıq budaq cümləsini yazırıq. E, mən e, təkid eləyirəm ki, sən mənə təkid eləyirəm. Niyə? Yəni nəyi təkid eləyirəm bilmək üçün sən mənə bütün ıı, detalları danışasan, deyəsən, deyə təkid eləyirəm. Və belə bu da tamamlıq budaq cümləsi. Bunu da yekunlaşdıraq. Dedik ki, ıı, biz budaq cümlələri keçdik. Budaq cümlələr harda istifadə eləyirdik? Complex sentence-də. Bir əsas, bir aslı cümlə olmalı idi. Aslı cümlələr dependent clauses adlanırdı. Dependent clause-un 3 növü var. Bu gün sizinlə öyrəndik. Noun clauses, isim cümlələri, isim budaq cümlələri, isim budaq cümlələri cümlədə ola bilər. Mübtəda budaq cümləsi, xəbər və tamamlıq budaq cümləsi ki, bunları da ayrı-ayrılıqda öyrəndik. Digər mövzularımız isə, digər videolarımız isə təbii ki, sifət və zərf budaq cümlələri haqqında olacaq. Geniş mövzudur deyə videoları, ə, yəni izahları bölmüşəm. Bu günlük bu qədər. Yəni bu mövzumuz bu qədər. Nəsə sualınız olsa yenidən Yaşar bölməsində yaza bilərsiniz ya da bilirsiz WhatsApp qruplarımızda yazıb soruşa bilərsiniz. Təşəkkür eləyirəm.